Füzuli şəhərinə keçmiş məcburi köçkünlərin qayıdışı davam edir. Bugün növbəti köç karvanı ilə Füzuliyə çatan ailələrə mənzillərin hasarları təqdim olunub. 35 ailə olmaqla 134 nəfər Füzuli sakini doğma yurduna qovuşub. Bugün Füzuliyə köç karvanı ilə qayıdanlar Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət olub. Yeni köçən ailələrə anam əməkdaşları tərəfindən mina və partlamamış silah-sursatların təhlükəsi barədə ətraflı məlumat verilib, tanımadıqları naməlum əşyaları və cisimlərdən uzaq durmaları və belə hallarla qarşılaşdıqları zaman aidiyyatı qurumlara xəbər vermələri tövsiyə olunub. Açarların təqdim edilməsi mərasimində Ağdam, Füzuli və Xocavənd rayonlarında Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliyinin əməkdaşı Eldar Seyidov, qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin əməkdaşı Tural Qasımov və digər şəxslər iştirak edib. Ailələr sevinç hissi ilə mənzillərinin açarlarını təhvil alaraq yeni evlərində məskunlaşıblar. Bununla da Füzuli şəhərində 631 ailə olmaqla 2379 nəfərin daimi məskunlaşması təmin edilib. Qarşıdakı günlərdə Füzuli şəhərinə ailələrin köçürülməsi davam edəcək. Elvin Qudratov, Aydın Yavərzadə, bugün informasiya proqramı üçün.